Bu gün 1-ci diviziyonda 3-cü həftəyə yekun vurulur. Ağqaralar ən ənənəvi oyunda bu gün meydanda mübarizə aparacaq. Artıq heyətlərə keçə bilərik. 79 Xəyal Bədirov, 97 Balamirzə Sultanov, 91 Əmin Quliyev başırdığı komanda və sonda Qəbələyə çempionluq mübarizəsində udusu beləylə ilə maç başladı. Uğurlar Ağqaralar. Səliyanski yerdə qalmışdı. Qüsal Uzaq məsafədən qapıya doğru zərbə. Mərkəzi meydançasa göndərəndə olan onçulara öz xəbərdarlığını bildirir və diqqətli izləyir qapı istiqamətində zərbəyə lakin ədli elədi baxırıq epizodun təkrarına cərhmə meydançasından ötürmə və Ağadadaş Selyanskinin zərbəsi dəqiq olmadı. Şahsi olacaq mı? Yox, alınmadı. Səbailin növbətə əmləsi uzaq məsafədən zərbə və toplar da Bu hücumu mantiqi sonluğa çatdıra bilmədilər. Bu gün start heyətində İranlılar, ötən oyunda isə Nihat Qurbanlı və Elcan Əbilov yer alırdı. Qapi is qaymətə zərbə, aradada Ştelyanski ilə Elcan Əbilov. Oyuna start heyətdə başlamışdılar Qaradağlı şübə ilə matçı nəzərdə tuturam, hansı ki 2-0 hesabı ilə ötürmə verməyə çalışdı. Tahir Qarayev amma istəyini reallaşdıra bilmədi. İndi növbəti ötürmə, qapıçı qamətə zərbə və Əlirza Müştəbəzadə. Yenə bütün komanda ilə irəli atılmışıq. Ötürmə gəldi və qapıçı zərbə vurmaq olacaqmı? Yox, mümkün olmadı. Da. Daha bir zərbə. Meydançasına daxil oldu. 2 nəfər də geridə qoydu lakin zərbəsinə blok gəldi. Yenə həmləmis davam eləyir və yekunda Hüseynəli Quliyev topa yeləndə epizodun təkrarını izləyirik. Aqədədaş Selyanski ötən mövcüm 19 komandamızın heyətində turnirin bombardieri ola. Ötürmə gəldi. Yox, cərhum meydançası zəndəbərnədir. Qapı doğ zərbə imkan vermir. Qapıçı qəbatda zərbə top qapdan aralı keçdi. Ümməliyev, Balamirzə, Soltanov zərbə mövqeyi yaratdı. Özü üçün son ötürmədən istifadə etdi. Dəqiq də oynadı. İndi bu hücum təhlükəli ola bilər. Qapı doğ zərbə. Gol! Tez alqışlar gözəl qol oldu. Outla başlayan hücum qolla tamamlandı. Bəli, topu saxlamamadan birbaşa qapıya göndərdi təbii ki, Əlizə Müstəbəzadəni qonamağa dəyməz. Nöqtəni də zərbə möhtəşəm alınmışdı. İdadi Cəfərov meydan sahiblərini mobil ki, psixoloji üstünlüyə də yeləndi, bu da təbii idi midada ötürməsini verdi. Qapıçı Qamədan növbəti zərbə və top qapının üstündən keçdi. Qapıcının səhvisi oyunur meydan sahibləri. İndi əks hücum şansı var idi, amma alınmadı. Nurlan Musayev Nurların qapıçı Qamədan zərbəsi rəqibdən qayıtdı. Nurlar burada rəqibdən topu oğurladı və qapıçı Qamədan belə bir zərbə İbrahim Hüseynov. Topu qapıçı Qamədan götürməsinə imkan vermədi. di. Komandamız kornər yerinə yetirəcəy. Bizsə oyunda vurulan yeganə golun təkrarının növbəti dəfə izləyirik. Həqiqətən də baxımlı bir gol. Əskərov. Müsal Əskərov. Müsal qapıya doğru zərbəyə yox. Müsalın 1-0 hesabı ilə öndədilər. Növbəti hücum. Yerdə qaldı və cavalı kontratak yerdə qaldı və hərəkət və penalti nöqtəsini göstərir. Nöqtəni göstərdi baxırıq epizodun təkrarına. bir daha baxaq. Bəli, bəli. Düşünürəm ki, ayağa toxunuş var idi, topla. İşarə gəldi, qapıya doğru zərbə və top qapıdan keçdi. İstiqaməti düzgün müəyyənləşdirmiş Əli İrsam Müşdəbəzadə, lakin Səbail 2 iki və ikinci oyununda da qalib gəlir. Mertil 2 kolondasından qaçan topu sərbəst və hesab. Aradadaş. Aradadaş. Hələ ki top onda da indi e, aşkına ötürmə. Aradadaş Italiyaca qapısqumetdə zərbə. Təəssüf ki, zərbə effektli alınmadı oyunun 41-ci dəqiqəsində. Topu qapıya vurursa da zəif alındı bu zərbə. İşarə gəldi Vüsal. Dişinir. Qapısqumetdə zərbə və top qattan keçdi. Nəhayət ki, gol! dəyiyir. Hesab 2-1 olur. Fasilə ərəfəsində ümidlənirik. Hər şey Müsal Əskərovun möhtəşəm cərmə zərbəsindən sonra oldu. Müsal Əskərov gözəl zərbə endirdi. Dəqiqətən canlı səddin üzərindən aşırdı topu. Hüseyn Əli Quliyev ilk cəhddə topun qapdan keçməsinə imkan vermədi, amma Elton Əlibəyli lazım olan anda, lazım olan yerdə idi. Topu boşqa İbrahim Qapısqamətə zərbə və və bunə idi belə. Alisan Müstəbəzadə bir ballıq və bunun nəticəsində də meydan sahibləri hücumlarını korner olaraq davam etdirəcəklər. Hücum davam eləyir. Qapısqamətə birbaşa zərbə alır. Alisan Müstəbəzadə dərhal topu irəli göndərir. Amma Elvin Bayramov ilk hissəni başa vurur. Və biz ikinci yarıda komandamızda dəyişiklik görürük. İndi qapıya doğru zərbə və bunu dəqiqləşdirməyə çalışıram. Bəli, Elcan Əbilov meydanə daxil olub ikinci hissədə Murad Məmmədov sol qonaq müdafiə yarım müdafiəçimiz sürətlidir. Komandamızın əmrləsi qapıya doğru zərbə və gol. ki. Yəni son dəqiqələrində 44-cü dəqiqədə vurduğumuz o gol həqiqətən də bax yerinə düşür. Əks halda 2-ci sayə belə yüksək əhval-ruhiyədə başlamayacaqdıq. Məs Elton Əlbəyli'nin 44-cü dəqiqədə vurduğu o qol, gəldi. Baxın, ötürmə zərbə və qapı dirəyi, qapı dirəyləri daha doğrusu. İki zərbə və hər ikisi də qapı dirəylərinə dəyib. Baxırıq heçsən təkrarına. Kapitanın ötürməsi. Bu birinci zərbə, bu da ikinci və bizim üçün bir ötürməsi verdi irəli. Dəqiq ötürmədi. Murat, müstəqamət. Nə indi komandamız təhlükəli hücuma çıxıb, gol vurmaq lazımdır. Üçüncü golün zamanıdır. Qapıda onu zərbə və gol. dəyə 3-2. 3-2 olur hesab. Baxırıq Hepçovun təkrarına. Burda ötürmə xətası, bəlkə də buna xəta yox, e, sadəcə rəqibin futbolçusu bu passı qəbul edə bilmədi və yekunda topu qapıdan keçirdi Vüsal Əsgərov. Qeyd edeyim, Vüsal Əsgərov komandasının 3-cü golunu imza atır. Bu tura gedər vurduğumuz Gümüş medal qazanmasında böyük rol oynayan Bahadır Quliyev Rəşad Abdullayevin sevimli futbolçularından daha biri 63-cü dəqiqədə meydanə daxil oldu. Qapıya doğru zərbə, top qapının üstündən keçdi. Görək vaxtı var özünü göstərmək üçün. Biz isə Elxon Əlbəyliyin vurduğu zərbəni izləyirik. Bəli, beləliklə Bahadır Quliyev də meydanə buraxdı Rəşad Abdullayev Elcan Əbilov və Murad Məmmədovun ardından Bahadır Quliyev də meydandadır. Qalan təyərlərdə məs o mübarizə aparacaq. Hər halda Həbib İsmayilov əvəzliyib. Hər kəs geri qayıtmalıdır. Və daha bir səhnə. Bəli, qorxduğumuz başımıza gəldi. Şəxsən mənim qorxduğum bu idi. Bu da baxhınıza gəldi baxırıq susun təşəkka təbii ki burada Haydar Əlirza zərbə və top qapıdan keçmədi növbəti dəfə qapı dirəyi Əlirza Müstəbəzadənin növbəti dəfə qapı dirəyi ona kömək oldu qapıya doğru növbəti zərbə və blok baxırıq yox bu penaltidir burada Əlirza Müstəbəzadə əks tərəfə yönəldi amma qapı dirəyi ötürmə açarı meydançasına qapı doğru sərbət. Təəssüf ki, qarşı tərəfdə Rəşad Abdullayevin kənardan reaksiyasını görürsüz. Daim uçularla danışır. Onlara necə oynamaq lazım olduğunu izah eləyir. Aba yerinə yetirdi Səbailik kollektivi. Nurlan Musayev ötkürməsi dəqiq alındı bir qədər. Narahat idi amma dəqiq alındı. Qapi doğru zərbə, top qapıdan aralıq keçdi. Yerini etirdi künc zərbəsi. Əlizə Müstəbəzadə irəli çıxdı və topu götürdü. Seyin Babayev mərkəz müdafiəçimiz hücuma çıxıb, Seyin zərbə və rəqib qapçı Şeynəli quliyə Elə ki, uzaqlaşdıra bilmirik topu istədiyimiz kimi. Qapıya doğru zərbə yox, bu ötürmədir. Əli Rzom Şülbəzadədir. Şülbəzadə topu götürdü. Baxırıq epizodun təkrarına. Toxulmuş edə bilmədi Elton Əlibəy. 0-2-dən hesabı 3-2 etdik. Təbii ki, belə məqamda qələbəni əldən vermək olmaz və belə də olur. Komandamız 1-ci divizyonun 3-cü turunda Asko Arena-da Səbail 2-ni 3 2 hesabı ilə üstəlidir